Baxın, indisə bu ərazisi Əlcanlı kənd ərazisidir. Baxın, görün hansı vəziyyətdə sakinlərimiz yaşayır, hansı zülmləri çəkirlər. Baxın. Niyə görə? Çünki məmurlar öz maraqlarını fikirləşirlər. Buranın qəbirsanlığı, camı burada dəfnə gəlir. Baxın, görürsünüz, bu olmaz hansı vəziyyətdədir. Buranı seçin, buranı. Sabirabad və Kürdəmir rayonlarını birləşdirən 2011-ci ildə əsaslı təmir edilən yol xəttinin son halı belədir. Milyonlarla vəsaitin ayrıldığı bu yol xəttinin 10 ili tamam olmamış dağılması sakinlərin haqlı narazılığına, bu yolun daimi yolcularını isə belə şikayətlərinə səbəb olur. Gördünüz bu ərazi Sabirabad Kürdəmir rayonunun ərazisini birləşdirir. Təxminən 20 mindən çox sakin bu yoldan istifadə edir. Baxın görün, 2011-ci ildə əsaslı təmir olunur. 7 milyon vəsait xərclənib bu yolun istifadəsi üçün. Demək olar ki, gediş-gəliş bərbad bir vəziyyətdədir. 14 kilometr məsafəsi olan bu yol. Hal-hazırda Cavakən ərazisidir bura. 60-dan baş sürdürən bildirilir yolu. Sürət deyəcəkdir. Bu yola ayda bir dənə periodok lazım. Zaman kasıbçılığından, əziyyətindən aldığı maşını bu yolda bir gündə məhv edir. Baxın, yağışdan sonra olan vəziyyət. Zaman dua eləyir ki, yağış çarsın, biz dua eləyir ki, yağmasın ki, yolumuz bərbad vəziyyətə düşəcək. Baxın yolun vəziyyətinə.